hər həftə, bəzənsə hər gün qiymətlərin artdığını alış-veriş edəndə görürsünüz. Amma hökumət hələ də nə özü bir çözüm təklif edir ki, qiymətlərin artmasına qarşı hansı mübarizə metodlarından istifadə edəcək. Nə də ki, bizim real partiyası olaraq iki həftə bundan əvvəl ortaya qoyduğumuz çözümə bir cavab verir. Demir ki, siz düz deyirsiniz, səhv deyirsiniz, hər hansı bir münasibət bildirmir. Qiymət artımını isə atır elə dünya bazarında qiymətlərin artmasına, ərzaq böhranına. Bəli, ərzaq böhranı var, amma sən hökumət olaraq nəyə lazımsan? Bu böhrana qarşı tədbirlər görməkdən ötürü. Hansı tədbirləri görəcəksən? Susmusan. Sadəcə dövlət statistikasını açıqlayırsan ki, qiymətlər 20% artdı. Hə, artdı, bəs nəyə inəcəksən? Sən nəyə inəcəksən? Real partiyası olaraq 2 həftə bundan qabaq aydın konsepsiya təklif elədik. Ölkəmizə gətirilən, burada istehsal edilən, satılan ərzaq məhsullarına tədbiq edilən əlavə dəyər vergisi ümumən 18%-dən 2% endirilsin. Bütün mallar üçün, bütün ərzaq mal və məhsulları üçün. Bunun iqtisadi əsaslandırmasını da gətirdik ki, ümumdaxili məhsula heç bir təsiri olmayacaq. Ondan başqa insanların ərzaqa xərcləmədiyi, qiymətlərin düşməsinin nəticəsində ərzaqa xərcləmədiyi vəsaitin böyük bir hissəsi başqa sahələrə yönəldiləcək və dövlət o sahələri vergiyə cəlb etməklə onsuz da həmin vəsaiti böyük hissəsini qazanacaq. Həm də ki, neft qiymətlərinin artdığı dövrdə Azərbaycanın əlavə əldə etdiyi gəlir artıqlaması ilə bəhs edir ki, bütün bu böhran dövrünə ən azından əlavə dəyər vergisi çox aşağı bir stavka ilə ərzağa tətbiq edilsin. Yəni, bunun əsaslandırmasını da gətirmişik, konsepsiyasını da gətirmişik, hər bir şey. Hökumət tərəfindən heç bir cavab yoxdur. Niyə yoxdur? Çünki gediləsi yol həqiqətən budur, başqa yol yoxdur. Siz qiymətlərin artımına cavab olaraq maaşları və pensiyaları daim qaldıra bilməzsiniz. Çünki bu spiral açır və bu spiral nəticəsində qiymətlər bundan sonra daha da artır. Və siz bir dalana dirənirsiniz siyasət tətbiqi baxımından. Yeganə yol qiymətləri endirməkdir. Qiymətləri endirməyin isə yolu lazımsız, mənasız, regressiv əlavə dəyər vergisini endirməkdir. Bu təklifimizə hələ də cavab yoxdur.